Bugün mənə məsələn yalancı da dedilər. Bugün mənə nə bilim mən Qur'anı nizəyə bağlayan, Qur'anı nizəyə vuran adam da dedilər. Deyir, qara giyinib minbərə çıxıb ki, göy imam səni təbliğ edir Qur'anı nizəyə vuranlar kimi. Mən elə indi çıxmamışam axı bu minbərə. Bu qara giyinib elə neçə illərdir mən bu minbərdəyəm. İndi cəmiyyət özü müəyyən eləsin, yalancı sözü mənə yapışır, qəbul eləsin. Yapışmır, qəbul eləməz. Mən durum deyim, mən yalancı deyiləm. Və dəlil gətirim ki, mən yalancı deyiləm. Nə ehtiyac var buna? Yəni, hər şey deməli, hər adama demək olarmış. Yəni, sən onun sözünü dedin, sən bunun sözünü dedin. Mən oturum, Quran gətirib əl basası deyiləm ki, mən öz sözümü deyirəm. Sən belə düşünürsənsə, axıra qədər düşün, bir gün görüşəcək də hamımız.